da səhnəyə dəvət edirik. Buyurun, nə ifa edəcəksiniz? Qadir müəllimin repertuarından bu gün Aman Təşir yerlindən ifa edəcəyəm. Buyurun. Gözəl var min sözə məna verər bir yol sual eylər. Gözəl var min sözə məna verər bir yol sual eylər. Gözəl var bir sözə aciz qalar yüz min xəyal eylər. Fəqət əksilim eylə yüksəlir təkmil olur insana. Fəqət əksilim eylə yüksəlir təkmil olur insana. Fələk hər ay başında birikən mahir hilal eylər. Pərəstiş etməz al qədəri. Pərəstiş etməz al qədərlər ədnaya vahitək. Hər ki ehtiyac azlanları tülkü xisan.